Her kadın xoşbəxt olma haqqına sahibdir. Her kadının yaxşı yaşama haqqı vardır. Haqqınızı biləsiniz, özünüzə dəyər verəsiniz deyə buradayıq. Biz her kadının sevincinə və kədərinə şərikik, arzularına dua açıyıq. Odur ki, her biriniz xoş gördük. Xanımlar, hesab edirəm ki, bəzən bir Azərbaycan qadına çox çətin olur. O, her zaman öz öhdəliklərini və məsuliyyətini dərk edir. Bütün işlərini qüsursuz, heç biri əksik olmadan yetişdirmək, çatdırmaq istəyir. Görün, kadına ne kadar çetindir. Ev işleri, məişət problemleri, kayğılar, uşaqlar ve uşaqların gelecekte yaxşı vətəndaş olabilme yolundaki kaçakaçları. Diğer taraftan da özü olmak istediği arzular. Bəzən iş, bəzən kariyera, bəzən de sadece olarak aile büdcəsine yardım için işlemek isteği ve bu isteğin hayata geçmesinde hayat yoldaşı ve yakın qohumları tarafından rast geldiği maniyelerle vuruşarak yaşamak. Kadın qəhrəmandır. Bütün olmazlara, maniyələrə rəğmən hələ də mübarizə etməyə hazırdır. Hələ də mübarizəyə davam deyir. Odur ki, siz qalibsiniz. Heç nəyə baxmayaraq. Bunu özünüzə arada xatırladın. Yaşadıklarından örnek alıp məsləhət vererek kadın xoşbəxt olmak istediği zaman xoşbəxt olur. Kadınlara dəstək olan növbəti qəhrəmanı eşidəcəksiniz. Özünüzə güvənin, özünüzü qoruyun, heç kəsin qabağında baş əyməyin. İstanbulda Azərbaycanlı həkim kimi tanınan mücadilədən qaçmasınlar heç bir zaman. Çünki bir başarının arkasında çalışmaq var, vuruşmaq var. Həm yerlimizi görəcəksiniz. Özümüzü tanıtmamız için çok büyük yollardan geçtik. Bir qəhrəmanım var. Onu kadınlara könüllü yardımcı missiyasıyla tanıdım. Çok sadə biri. Əlinin zəhməti, alnının təri və beyninin biliyi ilə həyatını qazanır. İşləyir və boş vaxtlarında bilgisayar vasitəsilə kadınlara güzel olma uğruna məsləhətlər verir. Məqsəd, heç bir xırda əksiyin belə kadının öz güvənin itməməsinə çalışmaqdır. Çünki zamanında yaşadığı kompleks onun uzun illərini və uğurlarını almış. Bugün yenidən özünü kəşf etmiş və öz kariyerasını qurmuşdu. Və bugün də heç bir kadın uğursuz olmasın, heç bir kadın öz güvəni itməsin şuarı altında həyatını yaşayır. Növbəti sual dəri növləri, dərinin quruluğu. Dərinin quruluğu, dərinin növü sizin hər bir patientin, hər bir insanın anadan gələndən artıq genotipində öz əksini tapmış bir şeydir. Yəni, siz anadan olanda artıq bəllidir ki, böyüdüyünüzdə dəriniz ağlı olacaq, quru olacaq, yoxsa qarışıq olacaq, yoxsa həssas olacaq. Bununla mübarizə etmək lazım deyil, çünki bu xəstəlik deyil. Mən nə verə bilərəm bu insanlara? Onu düşündüm. O insanlardan da axı mən müsbət enerji alıram. Bilirsiniz, nə qədər gözəl kommentarilər gəlir. Onlardan da mən bəhrələnirəm. Belə deyək də, bir körpüdür, bir əlaqə vasitəsidir. Yəni, neçə ilin zəhmətini mən indi göstərə bilirəm. O tribunalardan. Sözün açığı qorxurdum ki, birdən elə bir sual olar ki, cavablandıra bilmərəm. Amma sonra başa düşdüm ki, burada bir ayıb bir şey yoxdur. İnsan bilmədiyini deyə bilər ki, mən bunu bilmirəm. Burada qəbahət nə var ki? Və onu beynimə salandan sonra artıq rahat oldu. Və suallar da gəlməyə başladı amma. İşimlə maraqlanan. Mən gördüm ki, insanlarda buna qarşı maraq var. İhtiyac var, bilmək istəyirlər. Mən tutalım bir xal kəsirəm. Niyə görə kəsirəm o xalı? Bakıda da olmuşam, həkim ailəsində və mənə elə gəlir ki, elə uşaqlıqdan artıq mənim həyatımın müqəddəratı elə qoyulmuşdu ki, hə, mən mütləq həkim olacağım.
Düzdür, burada oxumaq fikrim yox idi. Fikrim də Türkiyə idi. Türkiyəyə hazırlaşırdım. Lakin son momentdə sağ olsun papam dedi, qız uşağı nədir, Türkiyə nədir? Bəli. Və 3 ay vaxtım qalmışdı imtahanların başlanmasına. 3 ay ərzində özüm rus sektorunda oxumuşam 11 il. Türkçə hazırlaşmışam Türkiyəyə və may ayında atam qayıtdı, dedi ki, Türkiyə kitabı bağlandı, burada girəcək. 3 ay vaxtım qaldı, 3 ay ərzində bütün kitabları tökdüm qabağıma, repetitorsuz, özüm, öz gücümə, öz gücümə, düzdür, əla çoxmuşam zatən məktəbə, amma yenə də. Və girdim və oradan da başladı hər şey. Tibb Universiteti, Azərbaycan Dövlət Tibb Universitetinin müalicə profilaktika fakültəsi. O daxil olduğum gün, o yaşadığım o sevinç həyatımda hələ o sevincə bərabər olan hiss yaşamamışam. Düzdür, övladlarım da artıq var, oğlum da girib, ali təhsil alıb, onun da sevinci başqa idi, övladların dünyaya gəlmə sevinci başqadır. Amma həyatda ilk uğurum, ilk əldə etdiyim nəticə mənim ali məktəbə qəbul olduğum gün oldu. O gün xatirələrdən silinməz bir gündü. Universitet illərində elə ailə qurdum, ailə həyatı qurdum. Övladlarım elə mən universitetdə oxuyanda dünyaya gəldilər, ikizdə övladlarım. Bir qız, bir oğlan, Allahın mənə verdiyi ən böyük lütf. Sonra bir il universiteti bitirdikdən sonra bir il işləmədim. Yəni, amma artıq 2000-ci ildən bəri bəli, işləyirəm. Heç ağlıma gəlməzdi, heç. Mən universiteti bitirdim fizioterapiya ixtisası üzrə. Fizioterapevt işləyirdim poliklinikada. Sonra bir salonda, evimizin yanında da bir salon müdürəsi Rəna, buradan da ona salam deyirəm. Yəni, o mənim həyatımda rol oynayan güclü qadınlardan biridir. Əhəmiyyətli rol olub, onu həmişə deyirəm və Allah ağlımı almayana qədər də deyəcəm. O mənə təklif elədi ki, Günay, bəlkə sən kosmetologiya ilə məşğul olasan, indi buna tələbat çoxdur. Sözün açığı, mən dedim, yox, mənlik deyil, kosmetologiya hara, mən hara, yəni heç ağlımın ucundan da keçmirdi. Amma nəsə təkid etdi, məcbur etdi mi deyim. Ola bilər. Həm də ixtisasım fizioterapiya elə idi ki, kosmetologiya ilə, bax, indi danışacağım, kosmetologiya ümumiyyətlə iki əsas ixtisasın ahənginə əmələ gəlmiş, belə də, belə deyək, tətbiqi sənətdir. Fizioterapiya ilə dermatologiyanın tətbiqi sənəti kosmetologiyadır. Və fizioterapevt olduğuma görə mənə təklif elədi ki, bəs, bəlkə bu işlə məşğul olasan, nəsə, araşdırdım, kurslar tapdım, getdim, oxudum və başladım. İşləməyə başladım, amma işləməyə başladıqca gördüm ki, sadəcə fizioterapiya kifayət etmir. Yəni, qarşımda yeni zirvələr, yeni fəth olunmalı zirvələr açıldı. Başa düşdüm ki, bu sənətin əsas hissəsindən biri də dermatologiyadır. Və o zaman yenə də bəxtimdən mi deyim, yenə də bu Allahın mənə yazdığı bir cizgimi idi deyim. Hörmətli nazirimiz Oktay Şirəliyev nazir təyin olundu və o zaman ixtisas dəyişmə kursları, yəni çox az miqdad, çox az müddətdə oldu elə bir haqq. Yəni həkim öz, hə, bir şans oldu, bir qapı açıldı. İstanbulda azərbaycanlı həkim kimi tanınan mücadilədən qaçmasınlar heç bir zaman. Çünki bir başarının arxasında çalışmaq var, vuruşmaq var. Həm yerlimizi görəcəksiniz. Özümüzü tanıtmamız üçün çox böyük yollardan keçdik. Hörmətli nazirimiz Oktay Şirəliyev nazir təyin olundu və o zaman ixtisas dəyişmə kursları, yəni çox az miqdad, çox az müddətdə oldu elə bir haqq. Yəni həkim öz, hə, bir şans oldu, bir qapı açıldı. Və belə bir qanun çıxmışdı ki, yəni ixtisas da hər həkim öz ixtisasını istədiyi yöndə dəyişə bilər. Müraciət etdim, ərizə yazdım və qəbul olundum. Bizim
Və dermatologiya sahəsini götürdüm. Çünki bildim ki, kosmetologiya sadəcə fizioterapiya deyil. Kosmetologiya böyük bir, son illərin sürətlə inkişaf edən bir sahəsidir. Riski sevirəm, sadəcə olaraq bilirəm ki, tutalım, bax, adi bir tibbi bir prosedurdan danışaq, mezoterapiyadan danışaq. O vaxt Azərbaycanda mezoterapiyanı demək olar ki, heç kəs tətbiq eləmirdi. Yəni, bir-iki həkim var idi ki, bu proseduru həyata keçirdirdi. Müəyyən kongreslərdən, müəyyən indiki kimi inkişaf etməmişdi o vaxt kongreslər, simfoziumlar, belə bir şeylər çox az olurdu. Amma jurnallardan, yəni tibbi jurnallardan, elmi jurnallardan araşdırıb gördüm ki, belə bir sahə dünyada artıq var. Belə bir prosedur, mezoterapiya deyə bir prosedur var. Və qərara verdim ki, bunu öyrənəcəm. Amma öyrənməyə də adam yoxdur axı. O sözcüsü yeni bir şeydir. Bak, Azərbaycanda hələ onu tətbiq edən bir insan, yəni indi-indi biləm ki, məsələn, bir-iki nəfər, biz hamımız eyni vaxt başlamışıq. O riskə getdim. Necə getdim? O vaxt homeopatik preparatlar var idi. O preparatlarını bilirdim ki, dərinin hansı qatına, damara mı düşsün, dəriyə mi düşsün, dəri altı pi qatına mı düşsün, hara düşürdürsün, heç bir qorxusu yoxdur. Yəni, gördünüz, bax, ağıllı risk, riskə getdim. Amma özümü sığortalanmış bir riskə getdim. Bildim ki, istifadə elədiyim dərmanların heç bir yan etkisi olmayacaq. Və elə başladım elə öz ətrafım, yaxın ətrafım üzərində onu tətbiq eləməyə. Gördüm, effekt alıram. Gördüm, yox, belə də yanmaq olmaz. Samoçka bütünüzü. Başladım yollar axtarmağa ki, bəs bunun özünü öyrənmək üçün, bu mezoterapiyanın nə olduğunu, hansı kokteyllərdən istifadə etmək, hansı problemi aradan götürmək üçün, nədən istifadə etmək lazımdır. Hə, başladım oxumağa, xarici ölkələrə üst tutdum. Öz üzərimdə işləyirəm. 17 ildir deyirəm işləyirəm, amma 17 ildir də oxuyuram universitetdən əlavə olaraq. Hər il yeni nəsə öyrənirəm. Hər il bir yandan fikirləşirəm, bəsdir da, nə qədər olar. Amma digər yandan fikirləşirəm ki, yox. Ümumiyyətlə, tibb elə bir sahədir ki, onu hər gün gərək oxuyasın, hər gün yeni bir şey çıxır. Hər gün insan gərək, biz canlı insanla işləyirik də, yəni, necə deyim, pasiyent bizim qəbulumuza gələn, hələ kosmetoloji qəbula gələn pasiyent, yəni bir xəstəliyi olmayan bir pasiyent gəlirsə və nəticə əldə etmək istəyirsə, orada artıq nəsə alınmadı demək olmaz. Onun üçün də gərək öz üzərində işləyəsən. Uğurlarım nailiyyətlərimdir, səhvlərim isə təcrübəmdir. Yəni, mənim təcrübəm də olub, nailiyyətlərim də olub. Çox şükür ki, nailiyyətlərim təcrübəmdən pis təcrübəmdən daha üstün olub, amma yenə də olub. Səhv işlərim də olub, düz işlərim də olub, amma heç vaxt bir yerdə dayanmamışam. Bir yaxda sizə söhbət etdiyi də dedim ki, mən hələ o zirvəni görürəm. Mən hələ o zirvəyə qalxmaq istəyirəm. Mən istəyirəm ki, hər şey mükəmməl olsun və inşallah da həmişə o zirvəni görəcəm. Çünki özümü xoşbəxt qadını hesab edirəm bu barədə. Həm övladlarım, Allaha şükür, yaxşı övladlardır. Həm valideynlərim həmişə mənə dayaq olub, qardaşım da ki, yəni deyirəm, ən böyük dayağım həyatda odur. Bəlkə söhbət mənəvi dayaqdan gedir. Yəni, təbii ki, atam da, anam da, qardaşım da, mən deyirəm, indi mənə arxa durublar, düzdürmü? Amma mənim öz savadım olmasa, öz üzərimdə işləməyim olmasa, arzum olmasa, məqsədim olmasa çatmazdım heç nəyə. Amma arxada onları hiss etmək bu başqa bir duyğudur. Allah hər bir qadına onu qismət eləsin. Hiss eləsin ki, arxasında dayanan var. İş nə qədər çox olsa, bir o qədər özümdə stimul yaranır. Deməli, mən həm hələ lazımam fikirləşirəm və işləmək istəyirəm. Qəbula gələn bir, istənilən bir pasiyent istəyir 14-15 yaşında olan uşaq olsun səpkilərlə, istər 70 yaşında bir qadın olsun. Onun psixoloji durumunu hiss eləməliyəm. Ona psixoloji dəstək etməliyəm ilk öncə. Çünki bir pasiyent əgər gəlirsə kosmetologun qəbuluna, deməli o güzgüdə gördüyü əksin nəyindənsə narazıdır. Bax, o narazılığı ilk öncə aydınlaşdırmaq lazımdır. Yəni, sadəcə olaraq bir iynə mi vurum, bir maska mı çəkim, yəni də və yaxud lazerlə nəsə cavanlaşma edeyim, onunla deyil.
Çünkü nə qədər o problemli, nə qədər o özünə qapanıq olsa, heç bir nəticədən razı olmayacaq. İlk öncə onun psixoloji durumunu tənzimləmək lazımdır. İlk öncə onu söhbət eləmək lazımdır. Mən ona görə konsultasiyalarımı da görsünüz, bir yarım saat, 40 dəqiqə çəkir. Özünə güvəndə. Qadın özünə güvənməlidir. Özünə güvənən qadın hər şey eləyə bilər. Qadın böyük qüvvədir, bunu unutmayın. Həqiqətən elədir. Yəni gözdür. Daxili gözəlliyi, zahiri gözəlliyi, mən bunlara o qədər ayırmağı sevmirəm. Çünki daxilən gözəl olan insan elə zahirən də gözəl olacaq. Çox olur elə xadımlar ki, gəlir içində olan o problemi çözmək üçün elə bilir ki, tutalım ki, üzünə nəsə bir prosedur eləyəcək, daxilindəki problem həll olunacaq, elə bir şey yoxdur. Yoxdur. Qadın özünə güvənməlidir. Özünü sevməlidir ilk öncə. Mən o kompleksdən keçmişəm. Şəxsən mən də özümü sevmirdim. Yəni, mən fikirləşirdim ki, məndən, nə bilim, kifirimi deyim, məndən pismi deyim, yoxdur. Mən elə fikirləşirdim. Mənim həyatda elədiyim bir-iki güclü səhvim elə bax o işlərin nəticəsidir. Özünə güvənsizliyin nəticəsidir. Ona görə də hamıya buradan səslənirəm, özünüzə güvənin, özünüzü sevin. Güzgüyə baxanda mənfiləri görməyin. Güzgüyə baxanda müsbəti görün. Daxildə olan problemi güzgü ilə həll eləməyin. Yəni, daxildə olan problemi, ya sizin ətrafınızda olan insanlar sizi hər zaman bastalayır da, necə deyim, təzyiq altında qalırsınız. Ona görə fikir, yəni onun səbəbi var, o daxildə olan sıxıntının səbəbi var. Əgər ətrafınızda elə insanlar varsa, onlardan uzaq olun. Onlardan, bu həyat bir dəfə verilir insana. Bir dəfə də yaşamaq lazımdır, necə lazımdır, elə də yaşamaq lazımdır. İtirmişdim, yox. Mənim özgüvənim əvvəldən yox idi, mən indi qazandım o özgüvəni. İndi deyəndə ki, söhbət bugündən getmir, yəni son illər. Mənim cavanlıqda etdiyim səhvlərimin əsas səbəbi özünə güvənməmək idi. İndi o yoxdur. İndi mən özümə güvənirəm. O zaman işlər daha yaxşı gedir. Bəli. O zaman problemlər də öz-özünə həll tapır. Ən azından mən özümü xoşbəxt qadın hesab edirəm. Amma bu demək deyil ki, mənim problemim yoxdur. Problemim var. Amma o problemlərin çözüm yollarını çox rahatlıqla tapıram. Necə tapıram, onu da deyim. Bu problemi həll eləyə bilirəmsə, nə gözəl. Həll eləyə bilmirəmsə, deyirəm, deməli, qismətdir. Hamısın. Qəbul eləmək. Bəli, qəbullanmaq başqa bir şeydir. Yəni, bir şeyi problem edərək yaşamaq asandır, inanın. O qədər, bütün gün oturum ağlayım, deyim ki, ay, mənim nə qədər problemim var, nə qədər. Heç nə. Heç nə çözülmür. Çözüm yollarını tapmaq üçün gərək özümə güvənəsən, yenə də. Radiskrasivi, radiskisliyivi. Həyat bir andır, dünən və bugünün arasında olan, dünən və sabahın arasında olan bugündür. Düzdür mü? Bu həyatdır. Və bunun, bugün biz xoşbəxt isə sabah xoşbəxt olmaya da bilərik. Məli gər, hər şey buradan başlayır. İnsan özü özlüyündə gərək özünü xoşbəxt hiss eləsin. Heç kəsdən gözləmək lazımdır, heç kəs gəlib qapını döyüb səni xoşbəxt eləməyəcək. Heç kəs sənin yeri bu həyatı yaşamayacaq. Özün yaşayacaqsan. Ona görə də, nə biləm, mən şəxsən xoşbəxtim. Həqiqətən xoşbəxtim. Allaha qurban olum, inşallah bu hissi məndə çox uzun illər yaşadar. Mən başa düşürəm ki, itkilərimiz də olacaq, qazandıqlarımız da olacaq. Hər şey nisbidir. Tutalım, bir 6 rəqəmini çəkin masanın üstünə qoyun. Sizə görə 6-dır, mənə görə 9-dur. Düzdür mü? Deməli, hər şey nisbidir. Xoşbəxtlik də nisbi anlayışdır. Mən fikirləşirəm ki, qadın istəyəndə xoşbəxt olur. Əgər uduzmaq istəyiriksə, biz özümüzü proqramlaşdırırıq və uduzuruq. Əgər qazanmaq istəyiriksə, özümüzü proqramlaşdırıb qazanırıq. Mənə görə uğurun açarı təhsildir. Mənə görə, ona görə mən fikirləşirəm ki, hər bir qadın oxumalıdır. Bütün valideynlərin borcudur ki, qız övladlarına təhsil versin.
sənət versin. Çünki mənim indi demədiyim müəyyən məqamlar var ki, mənim təhsilim olmasaydı, mən bəlkə də tamam, yəni həyatımı qazanmaq üçün tamam başqa bir şeylərdən istifadə etməli olardım. Amma çox şükür, çox şükür ki, təhsilim var. O təhsil elə bil ki, fundamentdir. O fundamentin üzərində artıq biz evi tikirik. O da uru istedatlandı. Kimsə yaxşı arxitektordur, kimsə pis arxitektordur. Çəkib lenti aldığım növbəti qəhrəmanım Elmira xanım oldu. Ən fəxr ediləsi tərəf adət etdiyimizin tam əksi olan bizə göstərmiş olduğu bir fakt idi. Yəni, normalda öyrəşdiyimiz kimi deyil, başqa millətin nümayəndələrinin məlhəm üçün bizim həkimləri seçməsi idi. Belə ki, Elmira xanım hələ uzun illər bundan öncə həyat yoldaşı ilə İstanbuldan aldığı təkliflə ora yerləşir, orada yaşayır və orada fəaliyyət göstərir. Ölkəm üçün darıxıram deyir. Lakin hər qapımı döyən xəstə Azəri həkimləri dediyi zaman bütün sular durulur və o zaman bütün məsafələr yaxın olur. Demək ki, əsas olan vətəndə yaşamaq deyil, vətəni yaşatmaqdır. Odur ki, İstanbuldan növbəti salam ekranlarınızda. Xoş gəlmişsiniz deyirəm. Bizim için de büyük bir onurdu, gururdu. Sizin gəlim oradan buralara kadar gelmeniz ve bizim hakkımızda böyle bir çekiliş eləmənizə ben de çok şadam. Benim hayat hikayem necə başladı? 1995 ilindən başladı. 95 ilində biz ailemle birlikte hayat yoldaşım, oğlum və qızımla birlikdə Türkiyəyə gəldik. Türkiyənin İstanbul şəhərinə gəldik. Və gəldiyimizdən bu yana 21 ildir, 22 il olacaq ki, burada yeni bir həyata başladıq. Uşaqlarımızla birlikdə çox böyük yollardan keçdik. Çox azimli yollardan geçdik. Əlbəttə ki, bizim üçün heç bir şey hasanda olmadı. İki körpə uşaqla bura gəlmək, ki o zaman biz gələndə oğlum Cabir daha çox körpə idi, çox balacaydı, 5 aylı idi. Qızım 2 yaş yarım idi. Biz orada bitirdik. Azərbaycan Dövlət Tıbb Universitetini oxuduq yoldaşımla birlikdə. Sonra elə bir şey oldu, Türkiyədən, yəni İstanbuldan özəl sağlıq hizmətləri daveti ilə bizi davet etdilər. Daha doğrusu ilk öncə yoldaşımı davet elədilər İstanbula gəlib, İstanbulda həkim olaraq çalışmaq, işləmək kimi bir davet gəldi. İndi bir düşünün, bir anda bizim için de büyük bir sürpriz oldu böyle bir şeyle karşılaşmak. Çünkü benim ailem, yoldaşımın ailesi, herkes burada yaşayın. Yani Bakı'da, Azerbaycan'da biz oraya gitsek tek başına bu balaca uşaqlarla neyin yerik, necə ayaklarımızın üstünde durarıq, aileden uzak, anadan, atadan, kardeş, bacıdan uzakta, orada qohumumuz yok, əqrabamız yok, hiç kimsemiz yok. Ev yok, hele doğru, en esası odur ki, ev yok, gidip hara yerleşecek, bir hastalıktır, bir şeydir, birimizin başına bir şey gelse, kimi kömeye çağıracak, kim gelecek. Bir de o vaxtı, ben size danışıram bunu, 21 il önce danışıram, 1995 ilinde, bu kadar Türkiye ile ilişkiler
çok yayılmamışdı. Fatma xanım, siz özünüz də bilirsiniz. Bu qədər Türkiyəyə gəliş-gedişlər hasan deyildi. İnsanlar bu qədər çox Türkiyə haqqında çox bilgiyə sahib deyildi. Daha yeni-yeni gələnlər, gedənlər olurdu və düşünün ki, biz hələ dili belə yaxşı bilmirdik. Düzdür, eyni millət sayılırıq, eyni, türklər biz eyni, amma dilimiz fərqlidir, kəlmələrimiz fərqlidir. Mən özüm, inanın, sizə anlatsam, sizə danışsam İstanbula gələndə o dil üzündən necə böyük əziyyətlər çəkdim, necə sıxıntılar çəkdim, istədiklərimi anlata bilmədim, nə istədiyimi kəlmələrlə ifadə edə bilmədim. Ona görə çətin oldu bizim üçün. Amma oturduq yoldaşımla, yoldaşımın ailəsi ilə, düşündük, bir qərar verdik. Biz bir şey itirmərik dedik. Çox gəncik, daha yaşımız çox az, həyat təcrübəmiz daha az, daha universiteti yeni bitirmişik. Amma niyə olmasın ki, gedə bilərik, orada da özümüzü tanıta bilərik, orada da təcrübələrimizi oradakı insanlara göstərə bilərik deyə. Belə qərara gəldik ki, öncə yoldaşım gəlsin, burada baxsın, İstanbulda, buradakı vəziyyətə. Ondan sonra əgər baxdı ki, burada yaşaya bilərik, uşaqlarımızı burada böyütə bilərik, burada özümüzə yeni bir həyat qura bilərik, elə bir qərar verirsək, biz gələcəkdik. Yoldaşım gəldi, baxdı, öncə bir yerləşdi, buradakı vəziyyətə baxdı. Sonra ola bilər dedi, bizim üçün davetiyə göndərdi, mənim üçün, uşaqlar üçün. Arxasından 3 ay sonra biz gəldik, sentyabr ayında yoldaşım gəlmişdi, bugünkü kimi xatırlayıram. Dekabr ayında biz gəldik, samaliyyotdan endik, Atatürk Hava Limanına gəldik, endik. Aşırı bir yağmur var idi, fırtına var idi, çox soğuk bir havaydı. Uşaqları giydirmişdim qalın, o Cabir balaca küçücük körpə qucağında ağzını yüzünü kapatmışdım soğuk olmasın deyə. Tam bu zamanda gəldik biz də, 21 il öncə, dekabr ayında gəldik İstanbula və o zamandan gəldik, yerləşdik. Belə bir həyat serüvənimiz başladı. Ondan sonra yavaş-yavaş o şəkildə davam etdi, təbii böyüdülər. Daha bahçəyə gedib gəlmələri daha bir rahat oldu. Mənim də ürəyim rahat oldu işə gedib gələrkən. Elə bir şəkildə mən də işə başladım. Zor olduğu anlar çox oldu. Həddindən artıq çox oldu. Hələ ilk 2 ili anlatım mən sizə. İlk gəldiyimiz 2 ildə mən günləri saymağa başlayırdım. Çünki heç öyrəşə bilmədim. Kəndimi o qədər yalnız hissedirdim, tək tənha gəlmişəm. Tanımadığım bir şəhərə və heç kimsəm yoxdur, sağıma baxıram, soluma baxıram, bir şey lazım olsa düşünürdüm ki, gedib kimin qapısını çalacam, gedib kimdən bir şey istəyəcəm. Ona görə heç unutmuram, oğlumu alırdım qucağıma, belə soğuk havalar idi o zamanda, daha gəldiyim zamanlar, qucağıma alırdım küçük balaca bebek körpə, pəncərədən baxardım. Belə devamlı pəncərədən baxardım, gələnlərə, gedənlərə baxardım və deyirdim ki, yox, dönüb gedəcəm, yəni qayıdıb gedəcəm, mən burada qala bilmərəm. Çünki anam, atam uzaqda, ailəm, qardaşlarım, hər kəs, mən burada iki uşaqla qala bilmərəm. Yəqin ki, iki gün sonra gedərəm, üç gün sonra gedərəm, hər gün deyirdim, bir ay sonra gedərəm. Bəzi yoldaşımla danışırdıq belə, yoldaşıma da soruşurlardı ki, doktor bey, heç getməyi düşünürsünüzmü, burada qalacaqsınızmı, yoxsa dönüb öz məmləkətinizə gedəcəksinizmi, nə zaman gedəcəksiniz? Doktor da həmişə deyirdi ki, əlbəttə ki, dönüb gedəcəyik. Çünki bizim hər kəsimiz orada, bizim ailəmiz orada. Yəni, qısacası sanki burada bir qürbətdə idik. Əlbəttə ki, indi elə deyil, indi tamamən hər şey çox fərqli oldu, amma o zaman özümüzü həmişə qürbətdə hiss eləyirdik, həmişə çox uzaqlarda hiss eləyirdik. Hətta bizə çox soruşurlardı, siz harada xoşbəxt hiss eləyirsiniz özünüzü? Bunu daha çox xəstələrimiz soruşurdu, burada dost, arkadaş edindiyimiz insanlar var idi, onlar soruşurlardı. Hə,
herkes bize bile bakardı, aileniz orada. Ne kadar özlüyorsunuz değil mi oraları, ne kadar annenizi, babanızı, herkesi, biz de elbette ki yarı canımız orada da, hamı için darıxırıq. Yaxşı, siz harada mutlusuz, harada daha çok xoşbəxt hissedirsiniz, Azerbaycan'da mı, yoksa Türkiye'de mi, İstanbul'da mı? Yoldaşımın her zaman onlara belə güzel bir cevabı var idi. Deyirdi ki, biz özümüzü uçakta mutlu hissediyoruz. Yani ki, samaliyotta mutlu hissediyoruz. Çünkü samaliyota minende bilirik ki, ora gedirik, Azerbaycan'a gedirik. Ona göre hoşbaxt olurdu ki, oradaki azizlerimizi görecek, ailemizi görecek, onlara kavuşacak, onlara sarılacak. Bir de uçağa minib, samaliyota minib, Azerbaycan'dan bura gelende, İstanbul'a gelende, bu sefer de yine mutlu olurdu ki, tekrardan dönürük, buradaki insanları görecek, buradaki arkadaşlarımızı, dostlarımızı görecek. Ona göre çetinliklerimiz çok oldu. Ama bacardık. Ama bacardık, evet. Bacarmamız için de çok büyük yollardan geçtik. Çok büyük eziyetlerden, çok büyük zahmetlerden geçtik. Belə deyim ki, o, necə deyim, çabaladık. Çok o etimizle, dırnağımızla. Ancaq özümüz öz ayaqlarımızın üstündə dura bilməmiz üçün əlləşdik, vuruşduq, yenidən oxuduq, yenidən mütaliələr elədik, yenidən, inanın ki, Fatma xanım, elə bilin ki, burada yenidən tıbb universitetini ikinci dəfə oxumuş olduq. Sıfırdan başladıq, ikinci dəfə oxuduq, çünki imtihanlar heç bitmədi. Heç bitmədi. İşləməmiz üçün mütləqə oradakı diplomamızın burada onaylanması gerekti. Yani denkleştirmemiz gerekti. Onun için yeniden okuduk, Ankara'ya gittik, üst üste defalarca tekrarlanan imtihanlara girdik. Çok çok zahmetli, çok eziyetli. Ama ikimiz de, yoldaşım da, ben de kazandık. Ondan sonra yavaş yavaş baktık ki uşaklar büyüyor. Bir defa hatta yine yoldaşıma soruşurlardı. Dönüp gitmeyi ne zaman düşünürsünüz? Bak, uşaqlarımız da artık yavaş yavaş məktəbə başlayırlar, ilkokula başladılar. Doktor da dedi ki, yok, az kaldı, az kaldı, gedəcək. Sonra ben de dedim ki yoldaşıma, sen elə az kaldı, az kaldı deyirsən, gedəcək. Sənin haberin var mı? Uşaqlar artık ilkokulu da bitiriblər, ortaokula başlayacaklar. Haradasa 5-6 sinifə başlayacaklar. Ama sen hələ gedəcək xəyali ilə yaşayırsan. Ya bu şeyleri yavaş yavaş geçtik, əziyyətləri geçtik elbette ki. Ama dediğiniz gibi başardık, bizim çalıştırdığımız yoldaşımla birlikte ikimiz çalıştırırıq burayı. Bir muayenehanemiz var burada, daha çok onurğada olan hastalıklar, yani en çok onurğa, əzələ, kıkırdak, oynak ağrıları. Boyunda, belde olan qırcalar, biz burada boyun bel fıtıkları deyirik. Bütün çiyində, omuz başında olan ağrılar, dirsəkdə, qollarda, ayaqlarda, ondan sonra oturaq siniri ağrıları, yəni bütün omurqadakı osteoxondrozlar, əyriliklər, radikulitlər, bu xəstəliklərə baxırıq. O, bu hastalıklardan şikayeti olan insanlara şifa dağıtmakla meşguluk, onları tedavi edirik. Çok şükür. Ne yaşı? Buradayık, burada hayatımızı devam ettiririk. Çünkü uşaqlarımız, yani oğlumuz, kızımız üniversiteyi bitirmek üzereler. Kızım bitirdi, o Ankara Üniversitesi'nde okudu. Eczacılık, farmakoloji fakültesini bitirdi. İndi 2 ildir yüksek lisans, magistraturaya devam edir. Yine Ankara'da, öz üniversitesinde. Oğlum daha 4. kursda okuyor. Makina mühendisliği fakültesinde okuyor. Benim de hiç unutmadığım adet enenlerimizi uşaqlarımıza aşılayırıq, onlara öğretirik. Onlar da bilirlər. Çünkü çok sevirlər. Özellikle yaz tatilleri olur olmaz yazı orada keçirək deyə. Nənəmizin yanında, babamızın yanında tez-tez Azərbaycana gidək, kəndə gidək. Ona göre gedib gəlirik. Hiçbir zaman koymadık onlar oradan uzaq qalsınlar, uzaqlaşsınlar. Çünkü ve ikisi de çok garibidir ki,
burada illərdir burada yaşamalarına baxmayaraq Azərbaycana inər-inməz oranın dilində danışmağa başlayırlar. Yəni mən belə məhəttəl qalıram ki, yəni bu uşaqlar o qədər təmiz türkçə danışırlar ki, aksansız, şivəsiz, tərtəmiz. Amma samolyotdan enib Bakıya indikləri zaman o türk dili tamamən bir tərəfə qoyulur və eyni bizim Azərbaycan kəlimələri, Azərbaycan dilində danışırlar və o, yəni unutmurlar. Ha, bu da bir qadından asılıdır. Azərbaycan dəyərlərini, adət-ənənələrini unutdurmamaq, uşaqlarımıza da unutdurmamaq və yaşatmaq. Demək ki, onları əgər göstərə bilmişiksə, hələ yaşata bilmişiksə, gözəl bir şeydir. Azərbaycan qadınlarına sözüm, heç bir zaman mücadilədən qaçmasınlar. Heç bir zaman. Çünki hər bir başarının arxasında çalışmaq var, vuruşmaq var, mücadilə etmək var. Yəni, bir şeylərin xəyallarını qururlarsa əgər, ona yetişmək üçün çabalamaq lazım, buraxmamaq lazım. Yəni, tez yoruldum deməmək, yox, mən bu işi başaramayacağım, bu olmadı deməyəcəklər. Biz necə ki, o an, o qürbətə gəldik burada, heç bir şeyimiz yoxkən, hələ o iki küçük uşaqla burada bu yolları geçib də başarıya nail olduqsa, bu başarıyı qazandıqsa, hər Azərbaycan qadını bunu eləyə bilər. Mən inanıram. Salam. Düşünürəm, dünya durduqca daha neçə qanunlar tanıyacaq, daha necə hisslərlə qürurlanacaq, biz də bacara bilərik deyəcək ki, düşünürəm, əsas olan arzu ürəkdən uzaq olmasın. Əks halda onu reallaşdırmaq üçün heç bir sərhəd və səd ola bilməz. Odur ki, arzunuza və özünüzə güvənin. Ən əsas, özünüzü sevin. Özünüzü sevin və dəyər verin. Görüşərik, zaman ömrü. Ayıma düşen kısmetim sen, sen milyonlarda ve gözler ayıma düşen sevgilim sen.